müəllimənin, müəllim yoldaşları, texnikçilər buyursunlar. Bütün məclis iştirakçılarını salamlayıram. Əvvəldən Allah mübarək eləsin deyirəm. Abdullah müəllimə, Qudsiyə müəllimə. Eləcə də qız tərəfdən, oğlan tərəfdən olan bütün qohumların hamısına göz aydınlığı verirəm. Allah mübarək eləsin, Allah gözü dolu versin, Allah bu xoşbəxtçilikdən bütün müəllimlərə qismət eləsin, müəllim ailələrinə, bütün Kərimbəyli cəmiyyətinə qismət eləsin bu xoşbəxtliyi. O övladlara ailə saadət arzulayıram. Burada Ətlaz müəllimə iştirak eləmir, amma yenə onun adından da təbrik eləyirəm, göz aydınlığı verirəm, çünki onun uşaqlarındandır Maya, ona göz aydınlığı verirəm. Ətlaz müəllimin adından da xoşbəxtlik arzulayıram hər iki tərəfə, həm qız tərəfə, həm oğlan tərəfə. Maya, Allah mübarək eləsin, gələcəyiz xoşbəxt olsun. Əziz müəllimlər, xoş gəlmişsiniz. Bu gün bizim üçün ən əziz günlərdən biridir. Mən də təbrik edirəm, xoşbəxt olsunlar. Hər zaman üzləri daim gülsün. Yəni, burada bütün arzular xoş sözlər deyildi. Buna görə çox vaxtınızı almaq istəmirəm. Allah xoşbəxt eləsin. Hər iki tərəf, ikisi də bir-birinə eyni adamlardır. Eyni əqidədədir. Allah xoşbəxt eləsin. Gözlər, yerlərində gözlər aydın olsun hər iki tərəfin. Mən də öz növbəmdə Abdullah müəllimə, Mələkə xalıya göz aydınlığı verirəm. Allah onların Məşədi Niyamədinə, Qudsiyə, Seyid Əlbabiyə və onun xanımına mən göz aydınlığı verirəm. Allah da Abdullah müəllimin bu anası olan Maya nənəni xoşbəxtlərin xoşbəxt eləsin. Ən azından o Maya nənə adın daşıyırsa, Maya nənə adı kimi onun da belə hörməti sayılıb seçilən belə gözəl qadınlardan olsun. Allah xoşbəxt eləsin. Bir daha təbrik eləyirəm. Allah təala sizi heç vaxt peşman eləməsin. Bir-birinizi görəndə ən azından belə gözəl hörmətlə görüşəsiniz. Allah mübarək eləsin. Təbrik eləyirəm. Ya Allah, Əli Məhəmməd, Allah xeyir versin, Allah göz dolusu qismət eləsin hər ikisinə. Hər ikisi özümüzünküdür. Allah yarısın. Xoşbəxt olsunlar. Hər iki tərəfə xoşbəxti arzulayırım. Allah xeyir versin, xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Allah xeyir versin, Abdullah müəllim. Gün o gün olsun, nəticə toyda görəsən. Allah xoşbəxt eləsin. Çox sağ olun, var olun, musiqi hamı sizlərindir. Gəlsin gözəl bir oynaq mahnı müəllimlərimizin şərəfinə. Nə gözəlmişiz bahar, qabağında gülüş var. Thank you.
təşəkkür edirik, təşəkkür edirik.